Salamlayıram sizi. Bu günləri mən sizə Heydər Əliyev parkından aşağı 400-450 metr məsafədə bir otaq, iki otağa düzəltmə, birinci mərtəbə, amma yerdən hündür 6-7 daş kürsülü 6 binanın qarajdır. Belə bir sizə kupçalı mənzil təqdim eləyəcəm. Qiymətini də sizi gözlətmirəm. 62 min manatdır. Bu zalıdır, qonaq otağı. Belə bir qonaq otağı var. Bu bizim qonaq otağımızdır. Bu isə yataq otağımızdır. 32 kvadratdır. Bir otaqdan iki otağa düzəlmədir. Belə bir balkonumuz var. Kombili sistemidir. Bu isə mətbəximizdir. Keçən sanuzel təqdim edim sizə. Belə normal bir ölçüdə geniş sanuzelimiz var. Tam yaşayışlı mənzildir. Əşyalar qalacaq. Bütün gördüyünüz əşyalar evə daxil, yəni qalacaq, qiymətə daxildir. Bütün əşyalar hamısı qalacaq evin içərisində. Nə əşya görmüşsünüzsə, hamısı evin içərisində qalacaq. Heç bir əşya götürülməyəcək. 62 min manat qiyməti. Ev tam kupçalıdır. Sizin də belə bir mənzilləriniz varsa, bizlə əlaqə saxlayın. Tez bir zamanda alışında, satışında sizə köməklik göstərək. Əlaqə nömrələrimiz 055 244 06 23, 070 578 87 26. Çox gözəl, möhtəşəm bir binadır. Daha 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 daş. Qarajlı binadır. Çox sağ olun bizi izlədiyinizə görə.